Revan. Oh, əcdahalar üzvə-üz. Diqqət, Əbdülxalid. Hazırıq. Elə isə sənə inanırıq. Gən görək. Çönmək yoxdur arxaya, yerdən deməyik. Çox xarş edirəm. Çox rica edirəm, yerdən deməyək ki, oyun doğrudan maraqlı olsun. Oxşamırsan ya adama, biraz dala söyləyək. Elə adam oxşamırsan. O kömək eləmək istəyir, vay ağlar. Elə isə birinci mahnı eşidək. Buyur, Revan. Uzatmışsan yenə yanaqlarını, quşları... Ver görək mahnını. Uzatmışsan yenə yanaqlarını, quşları verir mənə soraqlarını. Gədəyi, gəcəyi biz, xızı dağlar. Həli, buyurun. Hə, hə, əslində elək, də komanda elək. Hazırıq, diqqət, mahnı. Mahnı. Bir... İki, o da bilmiyiz, mən bildim. Bilmədik, var, bilmədik, ver mahnını. Babamın parasına. Babamın parasına. Əyləşirik, buyursun, ünlü və rəli. Milyonerlər, diqqət. Əlbi oradan çək. Mahnı. Birinci sənsən. Matematik küçü küçü darıxmışam. Ayda divarlara sarılmışam. Ayda divarlara sarılmışam. Təşəkkürlər, əyləşdiyiniz, super. İndi isə davam edirik. Hazırıq? Davay. Mahnı? Əbdülxalid davar. Darqa. Bir, iki, Daroqa. Yox, demək olmaz. Yox, kömək elədi. Xaş edir, yerdən danışmayın. Kömək eləməyin, çox xaş edirəm. Bizim cavabımız da çox xaş edirəm. Xal bizə verir. Yerdən deməyin, yerdən deyin, sizə verir. Xal bizə verir. Bəli, xal verildi bu xal. Danışıqlarına görə xal verildi apar komandasına. Gəlin, yerdən deməyin, çox xaş edirəm. Sənə inanırıq. Mahnı. Eurovision-dan mahnıdır. Elnur-dan Day After Day. Day After Day. Belə şahlar yetişdirəm mənə. Yan geri, ara vurursa təhsilə. Elə deyil, elə deyil. Deməli belə, hazırıq. Sən də odursun. Diqqət! Ver mahnını hazırıqsa. Ayrı bir yol. Yanım çıx kalmış hislərimdə, insafsız. Türk mahnısı, deyəsəm. Düz mü tapdı Ülvü? Bir də oxu. Yarım çıx qalmış hislərimdə. Üzündə bir kinəsəmsiniz. Yox, var elə mahnı, bu istəyir. Bu Azərbaycan. Bəli, baxın. Verin mahnını qulağa. Hansı mahnıdır? Var mı Ramil? Türk mahnısıdır bilirəm. Türk mahnısıdır. Sözlərimə Türk mahnıları. Sözləri bilmirsən. Verin mahnını, görək oxuduğu mu? Ver. Yarım çıx qalmış hislərimdə yorbaş. Sənlə güzəl. Son ses. Burası, baba. Ya sen az söz verdin. Yarım çok kalabalık, onu dedi. Yarım çıkka, kal, ben de burası istedim. Bir dakika, bir dakika. Bir dakika, bir dakika. Aynı sözü de yarım, yarım çok kalabalık. Ya, bir dakika. Biz, ben dedim yarım çık kalmış isterim. O halde bir bizim dinlen tercümede. Ya tercümede olan sözlerini. Yarım çok kaldık. Onun sözlerini. İnsafsız de. Ama düz taptın da bazı da. İnsafla da. Yok, insaf edin. Yok, yarım çık. Ona kalsa Daroqandım ben düz taptım. Yok. Poiz demiştim. Poiz de Daroqandım. Eyleşir. Sayılır. Türkçe, sözleri Türkçe deseydin sayılacaktı. Elbette ki. Yarım çık dedim de yarım çık. Ya yok, o da yarım çık. O çık ki oradı da. Çık dedim. Yarım kalmış deseydin daha iyi. Çık söhbəti var. Yani seçilsin de. Çık çık söhbəti. Türkiye Türkçesi, Azerbaycan Türkçesi farklıdır. Elə isə qəbul olunmadı. Buyurun. Əbdülxalid. Sənə güvənim. Dikkat. Bu bahsiz olmasa. Uyandı. Buyur. Zıbırdı da bu evde. Buyur. Dararam day day dayram. Bir. Daraday day day day. Üç. Gülüzlü yarım. Kalbime. Ben diyebilirim. Yok. Gülüzlü yarım. Gülüzlü yarım. Var mı öyle bir söz? Gülüzlü yarım. Varsa ver mahnını görey. Gülüzlü yarım. Ben yana koşanlar.
Dikkat ya ta. Dikkat mahnı. Mən durnal Mir Yusif, mən durnalarla keçmişəm, enə bilmirəm, təyyarə. Təyyarə. Təyyarə, mən uçmuşam, enə bilmirəm, enə bilmirəm. Mən durnalarla keçmişəm. Bravo ya, bravo, bravo Aygün. Və davam edirik. Aygün halal. Mən bütün mahnılarda fıram. Aşkımsın. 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 Mən Türk mahnıları olmaz, artan Aygün mahnıları verir. Aşkımsın, bəxtimin, aşkımsın. Bəxtim oldu. Onda bəxtimin Türk mahnıları. Mən Türk mahnıları belə çox bilmirəm. Bu verişdən sonra səni aparacaq. Bəli, hələ 30 eləm ki, aparsın da bir gün görüm. Dikkat. Başa düşmürəm. Dikkat, mahnı. Mən düşünürəm, mənim inoplanetəmdən. Abi, həla. Qulaq asın cəmaət, mən danışım. Həla. Qulaq asın cəmaət, mən danışım. Beləliklə, apar komandası. Davam edirik. Ya mən Türk mahnıları, imminə Türk mahnıları gəlmişim. Beləliklə. Aha. Sahil boyu gəzirəm o gözəli. Bravo! Sahil boyu gəzirəm o gözəli. Gözəli sahil boyu. Mahnı. Ona bağladım ümidlarımı mən. Düz tapım, düz tapım. O mənim olmalıdır hamı. Düz tapım, düz tapım. Olmadı ki məndə. Olmadı. Olmadı ki məndə. Daim izləyicisi də. Bəli. Dikkat. Bəs 10 milyon prasma oturur. Bəli. Hələ 10, 1 milyonu ümidə. Dikkat. Hələ bağız tutmuşum. Patlat, Əbdülxayr, patlat. Bağız tutmuşum. Hələ var, bir şey. Ora xarici mahnıdır bu deyə. At çəkməmişəm. Bir. Xarici mahnıdır. İki. Üç. Xarici mahnıdır da, tapdı da. Xarici mahnıdır, damdaramdır. Justin Timberlake mahnısıdır. Yox, bax. Boşuna ama ben Eleanor'un yerine gelim de. O geçsin de. Levant olmaz. Yok hayır, Levant oylarda böyle mahlak olmuyor. O ifaçıdır bu aktris adı. Hiç olmaz. Hiç olmaz. Ne yemiyorlar? Ne yemiyorlar? Oyundur. Hanım hanımla yarışar. Onu siz öz beyninizde yavaşıdır. Dikkat. Kaç edem kömü eylem yeri. Mahnı. Bir ayrılık şarkısın şey. Bir ayrılık. Bu bakı bu. Bir ayrılık. Ya ya ya. Bas axıra qədər. Mənim üçün. Ayo, hay şeyim Türkmən var boyma. Bas yansın be. Bəli, elə olmalıdır, elə. Elə bas yansın da bu işə. Oradaca qal mənim üçün. Təşəkkürlər. Olsa da özün bilməyəcək. Diqqət, diqqət. Şusuna keç. Diqqət. Hazırıq. Aygün kəzimi var. Hansı mahnı? Hardasan? Ay gün kəsmə. Kopya belə oxuyur. Adım bilinib dilim. Hardasan? Ver görək var orada hardasan. Hardasan? Ümid bağlayıram hər gələninə. Bacara bilmirəm ürəyimlə. Mən intizarda üzülsən hələ. Ramin çox gözəl oynadı. Bir üç dəqiqədən sonra Ramin'i oynayan görmək istəyirəm.